Dəhsora, darılmaq və daralmaq. Darılmaq qoluşa sadə olan bir sözdür. Daralmaqsa dar sifətindən əmələ gələn düzəltmə sözümüzdür. İndi sifətdən düzələn fel deyənməzsən. Kökə homonimdir. Kökə homonim olan feldir. Darıl sözü homonim deyil. Hər ikisi qaydış növdədir. Heç biri də qaydış növdə deyil. Birisi sifətdən yarandığına görə, be isə qoluşa sadə olduğuna görə. Demək, məlum növdə olan feillərdir. Daha sonra E, getdi bu da. N-in kökü sözlədir. Xeyr, bir sadədir çünki şəxsə görə dəyişə bilmir. Bəli, hər ikisinin məsdər şəkili var. Məsələn şəxsə görə dəyişə bilmir. 17. Hansı sıxımlığının söz birləşməsi yoxdur? Məktəbli şagitlər. Məktəbli sözü isimdir. Şagit sözü isimdir. A getdi. Qoşa-qoşa düz-cüt mənasını ifadə edəmiş olur zərf. Düzülən bu da fel isfət. Dünənki sifətdir. İsimləşib feli bağlama ilə bir yerdə işlənir. Gül əyən körpələr Ayan feldən sifət düzəldən şəkilçidir. Demək, sifət olmuş olur. Körpə də sifətdir. Burada feili bağlama plus fel sifət strukturu yoxdur. 18-də odla pambığın dostluğu olmaz. Qoşma ilə amonyum olan nümunə, qoşma ilə amonyum olan nümunə ştənmişdir. İlə var burada. Od və pambığın dostu olmaz deməkdir. Bu doğrudur. Və qoşma qoş, ilə də amonyumdur. Ferqurluşan mürəkkəbdir. Odla pambığın dostu olmaz. Burdakı olmaz alınmaz bu mənanı ifadə etmiş olur və müstəqil fəildir. Quluş mərkəz deyil. Mənsübəy şəkilçi isim quruluşla düzəltmədir. Dost luq düzəltmədir. İsimlərdən ikisi adlıq haldadır. Odun və pambığın dostu deməkdir. Bunlar yəyəlik haldadır. Burada bir dənə sadlıqdır. Yəyəlik halda seçilmiş 2 dənə isim var. Cavab olar E variantı. Daha sonra. Bak nadirən sözləri əsasən Venn diaqramını təbənnəzə nəzarət doğru fikirlər seçmək lazımdır. Bir dəqiqə bunu uyğunlaşdıraq ekrana. Aha ona qədər sualdı. Deyir ki, dünənki izlasta cəsarətlə danışdı. Cəsarət sözün kökü lalə zətf düzəldən leksik şəkilçilidir. Dahi sözün kökü anə deyək, buradan əzətdə sifət düzəltmiş oldu. Özündən sonra gələn isim izahladığına görə. Kökü maddi varlıq forması olmayan sadə isimdir. Cəsarətlə sözünün kökü cəsarətdir, mücərrəd isimdir, maddi varlıq forması yoxdur. Mücərrəd isimlərin maddi varlıq forması olmadığına görə və bu da quruçca düzəltmədir. Şəkilsiz zərf düzəldən leksik şəkilçili onomimdir. Demək, bu zərf zaten burada zərf düzəldilib. Şəkilçi zərf düzəldən şəkilçi ilə omonim olması üçün məsəl üçün ə, irəliləmək sözün versəydisənə buna deyərdi. Burdakı şəkilçi bu şəkilçinin omonimidir. Bu zaten özü zərf düzəldib. Ona görə ki yanlışdır. Düzəltmə sözdür, kökü uzun tərəfiz olan əşya adı bildirən sözdür, yanlışdır. Çünki dahi yana sözünün kökü dahi sifətdir. İşləmə yerindən aslı olmayan sabit qrammatik məna daşımış olur. Bu da yanlışdır. Çünki Dahiyana sözü özündən sonra isim və fel gəlməyindən asılı olaraq qrammatik mənasını dəyişən bir sözdür. Sifətdən düzəlmiş sifətdir, bəli. Təsir yadı sözü izahlämiş olur, bəli. Dahiyana izahları ilə ismi izah etmiş olur. Doğrudur. Hansı sualın cavab verə bilər təyin ifadə vasitəsi? Bəli, hansı izahları ilə özündən sonra gələn qoşmalı ismi izah edir və ə, demək, təyin rolundadır. Cavab olar C variantı. Sonra 20-nin sual. Mətn parçasında əsasən doğru fikri mənəşd etmək lazımdır. Hitlern partiyası 1939-cu ildə II Dünya müharibəsində başlamış olur. Qocaqətənin mərkəzində böyük fəlakətin başlanğıcı qoyuldu. Məhz bu zaman məşhur fizikl Albert Einstein və Leo Szilard yeni bir təhlükə barədə məlumat verdilər. Almanlar atom bombasını yaratmaq üçün hazırlıqlara başlayıblar. Bu isə bütün dünya üçün dəhşətli fəlakətlərdən xəbər verirdi. Mətndə elmi üstünlüyün tərəflərini qorumaq üçün ifadələrdən biri dırnaqda yazılmışdır. Xeyr. Burada Qocaqət ifadəsində elmi üstünlüyün hər hansı bir tələbi yoxdur. Partiyanın fəaliyyət xətti ilə bağlı məlumat verən fiziklər Bular partiyanın fəaliyyət xətti ilə bağlı deyək, iki məlumatı verirlər. Məsələn, nə verirlər? Məlumat verirlər ki, yeni bir təhdik əsində onlar partiyanın fəaliyyət xəttinə məlumat vermiş olmurlar məhz o vəziyyətdə. Sadəcə Almanların etdiyi bomba hazırlığı ilə bağlı məlumat verilir və digə bir tərəfdən də həmin o xəbər verən fiziklər bomba hazırlayana deyil. Dünya müharibəsinin başlanacağı insanlığın məhv olmasını təmin etdi. Dünya müharibəsinin başlanacağını görürük, amma insanlığın məhv olmasını görmürük biz burada. Demə bu yanlış bir fikirdir. Mətnə əsasən alimlərin öz kəşflərinə bağlı məlumat verilməyib. Bunlar öz kəşflərinə bağlı məlumat vermirlər. Daha sonra cavab olacaq A variantı. Eee, müharibə özünə